Salam izləyicilərimiz, xoş gördük hər kəsi. Binə qəsəbəsində dövrən inşaat deyilən ərazidə 2 sotun içində 4 otaqlı həyət evi təqdimatını inşallah sizlər üçün hazırlayacağıq. Münasib qiymətə deyilir. Təcili olaraq satılır sahibə pul lazım olduğu üçün qiyməti aşağıdır, dəyər izləyicilərim indi həyata daxil olacaq və evin içərinə daxil olacaq. Ətraflı məlumatları çatdıracağıq. Sizləri baxmadan həyata daxil olaq, həyata daxil olmamışdan öncə sahibi tərəfindən varoda qoyulaçı deyil dəyərli izləcilərimiz yan nəzərinizə çatdıraq. sahibi tərəfindən varoda qoyula bilər sadəcə qiymətində fərq edəcək. Buyurun keçən həyatımdır. həyatına daxil olduqda gördünüz ki, 2 sotun içində, yəni normal, yaxşı həyatı qalır dəyərli izləcilərimiz. ədiyədən kürsülüdür. bax burada ana və olaraq domar. Bu bütün nəzərdə tutulub, dəyərliz, bizim evimizin ətraflarında yeri vardır, badvalı vardır. İndi keçəcəyik inşallah evin içərisinə də ətraflı tanış olacağıq. Bunun keçəcəyik evin içəsinə tanış olaq. Kanalımızı bəyin, abunə olun, zil vasitəsinə toxunun, bildirişləri açın ki, hər yeni yeni evlərimizdən xəbəriniz olsun. Buyurun. Salam dəzləzarlar. Evin içərisinə daxil olduq. Aboylar vurulubdur. Ev yer laminatdandır. Keçəcə ilk öncə, yəni gördünüz kimi koridoru genişdir. Biz dəzləzarlarımız 6-7 metr koridorun uzunluğu vardı. Təzəyə vurularaq satılır. Burada keçə sağ tərəf qonşudur. Sol tərəfin sağda qonşudur. Ev sahibi tərəfindən düzəlməyəcək dəyərləz dəzləzarların bunun üçün Yəni qiymətli, münasib qiymətə deyirəm. Burada partiroq nəzərdə tutulmuşdur. Və burada isə sanitar qovşağı nəzərdə tutulmuşdur. Sanitar qovşağı, kafe, meta işləri təbii ki, qalır. Evin laminat işlərində nə işlərsə, laminat işlərini tamamlayacaq və sübürcülər sübürcülərlə vurulacaq, təxirə edilməyəcək. Keçə məbləğlə tanış olağım. Evin ümumi sahası artısı 120 kvadratlı. Bu, mətbaq nazarda tutulubdur. Fafir yorulup, Yani buradan da beton verilmeyen izraçlarım isteyen olursa ya mektalı uzatmak mümkündür. Çeçedik. Otak haline tanış olacağız. Otaklar hayırlı yanında. Çok genişli. Gördüğünüz gibi bütün otakların hafirleri vurulubdur. Tamam, əşyaları dördük. Bəzi işlər qalır, kosmetika işləri qalır, baxının qıraqları qalır. Onu da əl sahibi tərəfindən təbii ki, təftir ediləcək. Burda geniş kvadrat şəkildə. Hardasa 25-27 kvadrat olan bir zalla yerləşir. Şey. Zalda da gündəlik patrollar yerində məşğuldur. Təbii ki, işıqlandırması qurulubdur. Keçəcək, gecə yataq otağı ilə transform olacaq. Sizlerle bakmadan bu lambuzların ise canlıcımız var. Burada geniş bir siyahçıda kvadrat olarak aboyların görüntüsü mü aboylar da çok güzel aboylar bulunurdu. Yani bu da haklısa 20 kvadrat, 23 kıvadrat gelişimimiz kvadratı var değerli izleyiciler ispanlı. Burada ise tepsi otak nazarda tutulmuştu. Burada da güllü çiçeği şey, aboylarımız qar tarbu uşaqının kafe metlaq işləri qalır. E, Varotası qalır dəyərli əzizlərimiz. Bədrişləri qalır. Bunlar da sahib tərəfindən təbii ki tərf veriləcək. Kafe metlaqıdır və evin varotasıdır, varotasıdır, həyatın varotasıdır, ev sahibi tərəfindən. Bu təbii ki qiymətində realda olarsa, ev sahibi tərəfindən də bunlar tərf verilə bilər. Allah adına da xeyir versin, satılan da sağla gələ bilərliklərdə görüşənəcəyik.